Həmişə oldu ki, mən bir yerdə olmaq çətin olur. Çempionatımızı axırınlarım edək. Ləng çatımızı götürdüm. Yanvarda mərhələ verilmir. Bir dənə rahat oyun olmuyor. Yəni, hər oyunda doğrudan çətinçilik çəkirik. Yəni, səs oyunu çıxalıydı, vacib idi bizim üçün. Qalib gəldi, inşallah hazırlaşacaq gələməyinə. Oyunu yaddan çarpmaq lazımdır, hazırlaşmaq lazım gələməyinə. Ölmün, gec olsa da millidəki hadisələrlə bağlısın. Millidən şey kənarlaşdırılmışdan sonra Qarabağda əvəzəciyyətə göndərilmişdi. Məsələ, belə bir məsələdir, haqlı olaraq qərar idi. Yəni, nə dedilər, yəni, bildim, nə məsələ gördü, getdim, canla başına elədim, sonra qurumamdan aramızda bir şəhət oldu. Yəni, şey qaydasına qoyduq, inşallah, əsiz qanunlarını sevdiyəm. Yəni, sürəyirə baxmaq lazımdır. Bu, sərt adam olduğu, yəni, bilirik deməkisi oldu. Necə oldu bağışladı sənə? Yəni, belə deyim də, öz aramızda səhbətimiz oldu, yəni, məndə artıq 2 həftə gəlir. Yəni, məndə söz verilmiş qurbanlarım, inşallah bundan sonra, yəni, belə bir səhvə, belə bir şeyə yol verilməyəcək, yəni, yol verilməyəcəm. Bu da mənə başa çıxdı. Yəni, şəkildə, yəni, yanımda oldu. Yəni, da, bu qərar milli aid olacaq, yəni milli qarşıda çapılacaqsan da. Yəni, o qurbanlarımla soruşmaq lazımdır. Milli məsələsində. Mən canla başında oyunumu məşqini yenə deyəcəm, mən hazırlaşacağım. Qaldı ki, bu ərədə çağırılmaq barəsində öz qərarı olacaq. Çağırmasa da belə canla başında oyunumu hörmətə yanaşdır. Ölvən, ikinci dəfə idi deyəsən, yatıb bağlıqdan. Yəni, Allah belə deyək, üçüncüdən saxlasın. Bu hər şeydən də bu istəyərək olan bir şey deyil. Amma yenə də fərq yox, istəyərək olmasa, yəni şəxsiyyətdir. Yəni, bununla almağı yəni alıram. Yəni, şəxsiyyətdir. Amma inşallah ki, yəni, belə deyim də, 10 dəfə, 100 dəfə gəlir diqqətli olun. Daha da artıq diqqət göstərim ki, yəni, belə bir şey təkrarlanmasın. Bu gün oyunda bir şey tutdu, hazırsa biraz səhvlərin oldu. Bu, biraz məsuliyyətim artmağa mən bağlı idi, yəni həyəcanlı idi, yoxsa oyun çoxdaydı? Belə deyim, mən axırıncı oyunumu Neftin ilə oynamışdım. Praktikdan olmadı. Praktik çoxdan da yox, hər kisi 4 həftə yaxın oyun oynamadım. İstərsiniz biraz meydansan. Hər gözlədiyimdən mənə gəlir ki, daha yaxşı idi, hər mənim özüm gözlədiyimdən. Amma yəni oyundur bu, yəni əvvəlki oyunlarda da yəni səhvlərim olub. Yəni, normaldır. Yəni, bugünkü səhvlərimi daha çox görməli idi, yəni bunu da başa düşürəm. Önümüzdə Yadavi Hüseyin olmadığına görə belə deyək, sezon oynayırsan. Yadavi də nəzərə alaq ki, qayıdır artıq saraya. Bu da necə olacaq, yəni oyun praktikasını? Məsələyə onu deyirəm ki, valla özüm, şey sevinirəm ki, bədavi qayıdır. Hər tərəf, həm dostum üçün, həm komandizlər, həm mi? Bədavi onda da bir çox oynamışlar. Yəni, az oynamamışdır çempionatdır. Əsas odur ki, bədavi qayıdır. Yəni, bunu ancaq sevinirəm. Heç nə başqa bir, yəni, belə deyim, də söz deyilmək olmaz. Çox sağ olun. Sağ olun.